bacardım bir yerdən. Yaxşı olan, sənin oğlun yaxşı oldu, rahat ol bacardım. Gülpəri! O mənim başımıza gözümüz. Yaxın gəl. Gedin dəmədən. Geç Gülpəri! Gəliciyəm abi. Geç, geç, geç. Hansı tərəfə? Deməli, bax bu duanı soxursan dilinin altına. Şirin olmadı, asılı bu. Başa düşdün? Bunu da it pişi tükülən bastırırsan qəssabın darvazasının altında. Başa düşdün? Bunu da salırsan bir qat suyun içinə. Bax bunu. Bunu salırsan bir qat suyun içinə. Su ilə də üzümü. Başa düşdün? Ver. Yeri. Yeri, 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 yeri. Gülpəri. Hə? Düşdür. Gülpəri, bax onları dəyişik salarsan. Ədə pulla nə isim salarsan?